Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videoların daha çox insana çatması üçün paylaşın. Brüsseldə keçirilən üç tərəfli görüşdə əldə olunan nəticələrlə bağlı Nikol Paşinyan özünün Facebook səhifəsində məlumat paylaşıb. Paşinyan Facebookunda yazıb ki, dəmir yolunun yenidən işə salınması ilə bağlı razılaşma təsdiqləndi. Qarşılıqlı prinsip əsasında beynəlxalq, sərhəd və gömrük qaydalarına uyğun fəaliyyət göstərəcək dəmir yolunun ölkələrin suverenliyi və yurisdiksiyası altında açılmasına dair razılaşmanı təsdiqlədik. Ermənistan dəmir yolu ilə İran İslam Respublikası və Rusiya Federasiyasına çıxış əldə edəcək. Biz də təmasları davam etdirməyə razılaşdıq deyə Paşinyan öz Facebookunda məlumat paylaşıb. Azərbaycan Prezidentinin mətbuat xidməti isə Azərbaycan və Ermənistanın sərhədlərinin delimitasiyası üzrə müvəqqəti işçi qrupunun yaradılması barədə razılığa gəlindiyini bildirib. Üç tərəfli görüş zamanı Nikol Paşinyan və İlham Əliyevin təkbətək görüşləri də olub. Belə ki, Şarl Mişel danışıqlar zamanı qısa müddət ərzində iki ölkənin rəhbərinə təkbətək danışmaq imkanı verib. Bu səbəbdən də otağı tərk edib. Mişel deyib ki, onların bir-biri ilə birbaşa danışmaları vacib idi. Mişel həmçinin deyib ki, Avropa İttifaqı sərhədlərin delimitasiyası və demarkasiyası ilə bağlı problemlərin həlli prosesinə kömək edəcək ekspertlər qrupu yaradacaq. Prezident İlham Əliyev Brüsseldə NATO-nun baş katibi Jens Stoltenberglə görüşüb. Görüşdən sonra mətbuat konfransı keçirilib. Mətbuat konfransı zamanı NATO-nun baş katibi Azərbaycanın Əfqanistandakı missiyasına, xüsusilə Kabil hava limanının təhlükəsizliyinin təmin edilməsində verdiyi tövbəyə görə Azərbaycana təşəkkür edib. Konfrans zamanı Azərbaycan-Ermənistan münasibətinə də toxunub. İlham Əliyev Azərbaycanın sülhə sadiq olduğunu bildirib. O deyib ki, bununla bağlı fəal diyaloq qurmağa və yenidən qonşu olmağı öyrənməyə hazırıq. Prezident əgər Ermənistanın xoşməramlı olacağı təqdirdə Azərbaycanın sülh sazişi üzərində işə başlamağa hazır olduğunu bildirib. Prezident eyni zamanda Ermənistanı Naxçıvan Muxtar Respublikası ilə Azərbaycanın digər əraziləri ilə əlaqəni təmin etməli olduğunu deyib və əlavə edib ki, Laçın dəhlizində heç bir post yoxdur. Zəngəzur dəhlizində də heç bir gömrük postu olmamalı deyə prezident bildirib. Əgər Ermənistan karqolara, insanlara nəzarət etmək istəsə, Laçın dəhlizində gömrük postu quracaq deyə prezident İlham Əliyev bildirib. Bugün Bakının mərkəzində Fransada yaşayan jurnalist Qənimət Zahidin təşkilatçılığı ilə etiraz aksiyası keçirilib. Etirazçılar Gədəbəyin keçmiş icra başçısı Salih Rüstəmlinin azad olunmasını tələb ediblər. Aksiya zamanı Salih Rüstəmliyə azadlıq, öldürmə, azad et şüarları səsləndirilib. Məlumatlara görə aksiya zamanı bir neçə iştirakçı saxlanılıb. Onların arasında Salih Rüstəmlinin başçısı Yeganə Rüstəmli, Tofiq Yaqublu və Azərbaycan Xalq Cəbhəsi Partiyasının üzvü Əvəz Hüseynov da var. Xatırladaq ki, Salih Rüstəmli artıq 40 gündür ki, aclıq aksiyası keçirir. Daha bir icra başçısı vəfat edib. Qobustan rayon icra hakimiyyətinin sabiq rəhbəri Rafiq Alışov uzun sürən xəstəlikdən sonra dekabrın 8-də dünyasını dəyişib. O, təzyiqdən əziyyət çəkirdi. Bir müddət öncə isə infarkt keçirdiyi bildirilib. Xatırladaq ki, Alışov 2016-cı ildə Bakı Ağır Cinayətlər Məhkəməsinin hökmü ilə 8 il 6 ay müddətinə azadlıqdan məhrum edilmişdi. O, dələduzluqda saxta sənədlərdən istifadə etmədə təqsirli bilinirdi.
2017-ci ildə isə o amnistiya aktı çərçivəsində əfv olunaraq azadlığa buraxılmışdı. Rafiq Alışov 1994-2001-ci illərdə Qobustan rayon icra hakimiyyətinin başçısı vəzifəsində işləyib. Lənkəranda Dövlət Məşğulluq İdarəsinin səbiq direktoru 46 min manatı mənimsəyib. Prokurorluqdan verilən məlumata görə səbiq direktor Rahib Quliyev və digərlərinin qansuz əməlləri ilə bağlı Korrupsiya Qarşı Mübarizə Baş İdarəsində istintaq aparılıb. İstintaqla Rahib Quliyevin Dövlət Məşğulluq Xidmətinin digər vəzifəli şəxsləri və qeyriləri ilə qabaqçadan əlbir olub 29 vətəndaş üçün dövlət büdcəsindən ayrılmış 145 min manatın 99 min manatını ödəyib, lakin 46 min manat dövlət vəsaitini israf edib. Bununla bağlı əsaslı şübhələr müəyyən edilib. Rahib Quliyevə Cinayət Məcəlləsinin 179.2.1, 179.2.3, 179.2.4 və 308.1-ci maddələri ilə ittiham elan edilərək cinayət işi başlaması üçün Lənkəran rayon məhkəməsinə göndərilib. Binəqədi rayon icra hakimiyyətinin təqdimatı əsasında Bakı şəhər icra hakimiyyətinin başçısı Eldar Əzizovun sərəncamı ilə Rəsulzadə qəsəbəsində yaradılan yeni küçəyə şəhid jurnalist Məhərrəm İbrahimovun adı verilib. Bu barədə məlumatı onun qardaşı Əsgər İbrahimov verib. Xatırladaq ki, bu ilin iyunun 4-də işğaldan azad olunmuş ərazilərdə çəkilişə gedən qrup Kəlbəcər rayonunun susuzluq kənd ərazisində tank əleyhinə minaya düşmüşdü. Nəticədə ASTV-nin operatoru Siraj Azərbaycan müxbiri Məhərrəm İbrahimov və Kəlbəcər rayon icra hakimiyyətinin başçısının susuzluq kənd inzibati dairəsi üzrə icra nümayəndəsinin müavini Arif Əliyev həlak olmuşdu. Və sonda dekabrın 16-sına gözlənilən havaqda məlumatı diqqətinizə çatdırırıq. Milli Hidrometeorologiya Xidmətinə verilən məlumata görə sabah Bakıda və Abşeron yarımadasında hava şəraiti dəyişkən buludlu olacaq, arabir tutulacaq, əsasən yağmursuz keçəcək. Səhər və axşam bəzi yerlərdə duman olacaq, mülayim cənub-qərb küləyi, gündüz şimal küləyi ilə əvəz olunacaq. Havanın temperaturu gecə 6-8, gündüz 9-12, Bakıda gecə 6-8, gündüz 10-12 dərəcə isti olacaq. Atmosfer təzyiqi 765 mm civə sütunu təşkil edəcək. Nisbi rütubət 80-90% təşkil edəcək. Azərbaycan rayonlarında da əsasən yağmursuz hava şəraiti gözlənilir, lakin axşama doğru bəzi qərb rayonlarında az yağış yağacaq ehtimalı var. Ayrı-ayrı yerlərdə duman olacaq, qərb küləyi əsəcək. Havanın temperaturu gecə 2-7 dərəcə isti, bir də havanın temperaturu gecə 2-7, gündüz 9-14 dərəcə isti, dağlarda gecə 1-6 dərəcə şaxta, gündüz 0-5 dərəcə isti olacaq. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmə ümidi ilə hələlik.